Salam. Bugünkü mövzumuz slaytlarla işdi. Deməli, uşaqlar, birinci slaytları hazırlamaq üçün PowerPoint proqramı, OpenOffice proqramı, müxtəlif çoxlu proqramlar vardı. Deməli, sizin kitabınızda verilib OpenOffice, Impress bu köhnəlmiş proqramdır. Sizə əlavə yükləmək istəmirəm. Yəni, bu sizə lazım olmayacaq o proqram. Ona görə də mən sizə PowerPoint proqramında slaytlardan necə işləmək olar onu öyrədəcəm. Birinci PowerPoint proqramına daxil olmaq lazımdır. Bunun üçün iki dəfə düyməni tıqqılladırıq. PowerPoint proqramımız açıldı. Belə bir şey gələndə də X-i basırıq. Görürsünüz, deməli, iki dəfə göy ekran gəldi. Əslində bizə ağ ekran olmalıdır. Ona görə də kursoru gətirib, məsələn, bu işçi sahəyə bir dəfə sağ düyməsinə basırıq və ekran açıldı. Uşaqlar, açılan, deməli, bura işçi sahədir, bura isə tapşırıqlar paneli adlanır. Hər hansı bir not yazmaq üçün burada yaza bilərik. Amma bu yazdığımız məsələn hər hansı, məsələn giriş qurğuları deyilir, giriş qurğuları haqqında nəsə yazanda, yəni slayt başlayanda, yəni qarşıdakı bunu görmür. Sadəcə biz hər hansı nəyisə xatırlamaq istəyiriksə, onu əlavə edə bilərik. İndi biz birgə bir dənə slayt hazırlayacağıq və sonra isə mən sizə tapşırıq verəcəm. Siz mənə bir slayt hazırlayacaqsınız. Hər özüm. Deməli, uşaqlar, birinci biz gəlin, biz giriş qurğularını keçmişik. Giriş qurğuları üzərində slayt hazırlayaq və bunun üzərində də mən sizə dərsi izah edeyim. Birinci, çoxlu maketlər vardır və bu maketlərdən doğru istifadə etmək lazımdır. Birinci, bizim qarşımızda gördüyümüz maket girişdir. Yəni, giriş maketidir. Və burada click to add title. Bu, yəni başlığı yazın. Birinci biz başlığı hansı formada yazırıq? Yəni bizə giriş qurğuları lazımdır deyə. Bir də Azərbaycan ədəbiyyatından istifadə edin siz də slayt yaradanda. Aha, giriş qurğuları yazdıq desək, onun məsələn rəngini də dəyişə bilərik. Gətiririk, məsələn, A altından xətt. Bunu giriş qurğularının rəngini dəyişirik. İstəsək, məsələn, font bölməsindən rəngini dəyişdik. İstəsək, məsələn, bunun yəni şriftini dəyişək. Uşaqlar, bu Algerian, Times New Roman, bunlar hamısı şriftdir. Bu da şriftin ölçüsü. İstəsək, biz şriftin ölçüsünü də dəyişə bilərik. Bunu yazdıq. Bu nə oldu? Başlıq. Sonra click to add title. Yəni, buna giriş qurğuları haqqında informasiya verə bilərik. İstəsək, əlinə də daxil edə bilərik. İstəsək, hər hansı, məsələn, giriş qurğuları haqqında yazaq, əlindən yazmaq istəyirəm. Məsələn, axtarışa verək. Aha. Bax, məsələn, mən Wikipedia-dan yazıram. Siz isə, necə deyim, özünüz yazmalısınız. Yəni, nə bilirsiniz onları? Məsələn, belə kopyalayırıq. Seçəndən sonra üzərinə mouse-un sağ düyməsini basıb, copy-ni basırsınız. Sonra gətirib bura daxil edirsiniz. Nə seçdiyim əslində? Ya, bir də ki, bunlara diqqət edin. Burada bir rəqəmi varsa, bunu silməlisiniz. Sizdə çünki o şəkilə görə de. Bu da məsələn üçün gəlirəm şriftini dəyişim. Daha. Aha, sonra şriftin rəngini də dəyişə bilərik. Bu şriftidir. Şriftin rəngini nətər dəyişirdik? Bu qırmızı olmasın. Daha maraqlı. Belə bir şey olsun. Biraz da ölçüsünü dəyişək. Yox. Aha. Aha. Gəlin bunu Times New Roman'a qoyum. Əlavə eləməmişəm. Arial'da yazdım. Ümumiyyətlə, ən şey Times New Roman'dır. Bunu ona əlavə. Demək, bu oldu şrift, bu oldu şriftin ölçüsü. Bu da başlıq sətri. Belə yazırsınız, amma siz özünüz yazırsınız. Mən vaxt getməsin deyəni yazdım. Deməli, bunu yazdınız. Uşaqlar, bu nə idi? Giriş maketi. Sonra Ctrl M-i basırıq. Yəni, maketi yanında, slayda əlavə. Maket, yəni, slayd əlavə etməkdən ötürüdür. Uşaqlar, deməli, bu isə digər. Yəni, bura bir dənə başlıq əlavə edin və şəkil də əlavə edə bilərsiniz. Deməli, bunu isə layout-a daxil oluruq. Bak, görürsünüz, birinci bizdə ancaq bu idi. Bak, birinci bizdəki budur. İkinci isə bu hissədir, yəni budur. Burada gəlin giriş qurğuları haqqında yazdıq. Giriş qurğularına aid şəkil yerləşdirək. Aha, giriş qurğularına aid, burada çoxlu şəkillər var. YouTube-a daxil oldum.
Və buradan tapmaq üçün gətirirəm kursoru qoyuram. Sağ düyməni basıram. Copy image-ə basıram. Sonra gətirirəm kursoru qoyuram bura. Click add text eləyirəm və görürsüz yanıb sönür. Onda sağ düyməni basıram. Baba bu işarə var və bunu belə-belə daxil eləyirəm. Mən başlıq yazmaq istəmirəm deyən şəklin ölçüsünü böyüdürəm. Aha. Tam siz eləyərsiniz. İndi uşaqlar, giriş qurğuları haqqında. Burada çoxlu giriş qurğuları. Mən birini öyrədəcəm. Siz hamısını yazarsınız. Deməli, Ctrl-i basıram. İnisiyalar olunur. Bir də uşaqlar necə deyim sizə? Nəyə başa salım? Görürsünüz, bizdə bu hansı maket idi? Bu, deməli, bu hissə title and contact idi. Ancaq, məsələn, mən istəyirəm ki, həm məsələn, klaviaturanın şəklini əlavə edeyim, həm də ona haqqında məlumat yazım. Amma bu, həmin deməli, proses üçün uyğun deyil. Çünki buna ancaq başlıq yazı, bir də ya tekst yaza bilərsiniz, ya da şəkil əlavə eləmək üçün doğrudur. Amma mən isə istəyirəm ki, məsələn, klaviatura haqqında hər hansı bir məlumat yazım. Həm yazım, həm də məlumat olsun klaviatura. Məsəl üçün, bu klaviaturanı yenə seçirəm. Mouse-un sağ düyməsindən copy image edirəm. Sonra isə PowerPoint proqramı. İndi eləyim, baxın. Məsələn, mən bunu yerləşdirsəm, mən bura yazı yaza bilmərəm. Başa yazsam, düzgün alınmaz. Ona görə də mənə bu maket uyğun deyil. Ona görə də gedirəm maketlərdən. Mənə bilirsiniz nə lazımdır? Mənə bu maket lazımdır. Bura həm, məsəl üçün, giriş qurğularının, bura yazıram, məsələn, klaviatura. Bura klaviatura şəklimiz də bu. Burada klaviatura haqqında məlumat yazırıq. Yəni, bunun üçün də siz özünüz yazırsınız, mənə uzun çəkməsin deyə məlumatı, klaviatura haqqında məlumatı buradan yerləşdirirəm slaydıma. Yəni, hər hansı bir məlumat ola bilər. Bunun üçün də, məsələn, mən buradan yerləşdirdim. Kopini, yəni üzərinə seçəndən sonra kopini basıram, sonra proqramımı açıram və sonra A hərfi var və A hərfindən yerləşdirirəm. Gördünüz, klaviatura və onun haqqında məlumat yazdım. Digərlərini özüm yazmıram, yəni bu şəkildə davam edeyim. Bir də sizə nəyə başa salacaqdım. Məsələn, uşaqlar, bir dənə özümüzdə maket yaradaq, slide yaradaq, Ctrl-M-lə yaradırıq. Görsünüz, budur. Diqqətlə baxın, bir dənə də Ctrl-M bassam, eynisi yaranır. Görsünüz, burada da eynidir, burada da. Mən istəmirəm axı, ikisində də bu olsun. İstəyirəm ki, bu dəfə də məndə, yəni bu formada olsun. Bunun üçün yenidən seçmək lazımdır. Ya da ki, mən istəyirəm ki, yenə o biri slaydım bu formada olsun. Onda, bax, məsələn, buna basıram, hansını istəyirəmsə, kursoru gətirirəm, bu sarı ekran yandırıq, Ctrl-M basanda eynisi olur. Bu da eyni, bu da eyni. Boş olmasın deyil, mən bunları silirəm. Silmək üçün də dərinə tıqlayırıq və əskiyə basıb silirik. İndi sonra uşaqlar sizə slayt əlavə eləməyə ya Ctrl-M-lə, ya da gəlirsiniz new slaytla əlavə edərsiniz. Bir də burada ən dizayna daxil olursunuz. İstəyirsiniz ki, bu fərqli fonlarda olsun. Belə də ola bilər, belə də ola bilər. Məsələn, mən bu fonu da qoydum. Belə də yaza bilərsiniz. Siz fonun rəngini də dəyişə bilərsiniz. Ancaq, deməli, siz hələlik bu qədər bilin. Bəsdir. Sonra istəyirsiniz ki, bu slayda, əslində, çox bu slayda, deməli, baxa, necə, slaydlar necə gedir. Effekti necə olsun. Məsələn, bunu seçirəm. Burada, məsələn, dizaynla nəyi dəyişdik? Onun dizaynını, yəni arxa fonunu. Məsələn, transition-la onun hansı formada bir slayddan digər slayda necə keçməyini göstərir. Məsələn, mən push-u seçdim. İndi slide show-a keçib from beginning. Başdan basıram, oka basıram. Oka eləyir, spa görsünüz, indi keçəcək. Belə bir slide yarandı. İndi siz daha yaxşı formada hazırlayarsınız. Sonra bir də təkrar edirəm. Deməli, slaytı yaratdıq.
Slide'ı kontrol M'lə yaradırsınız ya da New Slide denədir. Maketləri layout'dan edirsiniz. Maketlərə diqqət edirsiniz. Əgər eyni maket istəyirsinizsə, həmin maketi üzərinə basıb kontrol M edirsinizsə, eynisi yaranır. Amma fərqli istəyirsinizsə, təzdən, yenidən yaratmaq lazımdır. Design bölməsindən onu arxa fon verirsiniz. Transition bölməsindən hansı formada keçməyini istəyirsə onu yaradırsınız. Burada animation da vardır. Burada isə animation birisi uşaqlar nədir? Animation bunun içərisindəkilər necə məsələn gedir? Və görürsünüz, slaydın öz daxilində necə keçməyini göstərir. Transition slayddan slayda slayddan slayda keçməkdir transition. Animation isə slaydın özünün necə keçməsidir. Bax, float'a da baxın. Belə. Slide show'da da from beginning'i basırsınız və slide'ınız gitmir. Görsəniz ki, slide getmir, onda enter düyməsini basaraq da keçirmək olar. Bugünkü dərsimiz bu qədərdir. Deməli, siz özünüz slide hazırlayırsınız. İndi o haqda sizə məlumat verəcəm.